Sənə atın, Zahid mənimin oğluyum, hərliyib, mənim balam. Nə inirsən, elə? Ayrıl bu oğlandan, eşdün? Bax, biz səndən tanış olanda danışdıq ki, həyat yolunu ələlə tutub gedəcək, hə? Mən səndən ələlə tuta bilmirəm. Brilliant qoşdu üzük. Mən bunun elə qızılına 25 min pul vermişəm. Nəsərdir, xoşuna gəldi. Əslində, mən istəyirdim ki, bunu sənə telefonla zəng vurum deyim, amma deyə bilmədim. Hə, başa düşdüm. Postledni iPhone, ola. İstət problemin olanda zəhvür deyən ki, mənim problemim var. 16 çıxmayıb axı. Naxçıvanlardan yana çıxıbdır. Parlament seçkiləri ilə bağlı ödənişli təşviqat və təbliğat vaxtımız gedir. Hər bir namizədin 4 dəqiqə vaxtı var. Tərlan Tərlanov. Mən vaxtımı saxlayıram. Zülfiyyə Şamanova. Onda mən də vaxtımı saxlayıram. Talək İsmədov, buyurun. Mən vaxtımı saxlayıram. Dilkəm Yolçuyev. Mən ümumiyyətlə vaxtımı dondururam. Bənövşə Budaqova. Mən də vaxtımı saxlayıram. Və məndən vaxtı nə istəyirdin öskürməyə? Əziz. Hürmü ətli, hürmətlim. Bazı məktəbə qədər hazırlıqdır bu. Tamaşaçılar. İlk öncə uçan zirvələrdə qartal kimi tarixi mövqeyin olmalıdır. Sizdən səs istəyirəm. Çox sağ olun, donumu qaldırıram. Vaxtımı donduram, çox istəyirəm. Nədə bu, əlifsiniz, hələqiz, əlinizə bu boyda vələqi, nağır belə gəldi, nağır belə gəldi. Dilqan məlim, elə özünüz yaxşı qeyd elədiyi üçün. Nə qədər adım? Mənim sözümü kəsmə. Yox, görürüm, nə deməkdir o? Səni... Eləmə, bax, odam, odam. Sözümü kəsmə mənim. Sərsəq onu, sərsəq! Şarlatanlıq! O boyda su çəkmişəm, bulaq çəkmişəm, onda niyə danışmırdın sən? O suyun çəkilmə səbəbi var. Sən oğlun orada iki dənə mörkəsi var. Öbürünə! Bəsən! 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 İzləcəmlə görüşməkdən mənim əhqabım cırsıq olur. Nə vaxt görüşmüşsən olur? Gəsəbə satın məni! Qaçın, qaçın! Mənə, mənim nəyə, mənim nə? Mənim nə? Mənim, mənim nə? Yayımın baş sponsoru Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Predo Uşaq Bezləri, Bizon, QX Məişə Təşyaları, sponsorlar Çiko Günəbaxan Tumları, Beta Çayları, Azboko Təmir Tikinti və İnşaat Brendi, Komedixana, Bazar günü saat 22-də, Xəzərdə.